Cari ilin ötən dövrü ərzində Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən Naxçıvan Əlillərin Bərpa Mərkəzinə 50, Naxçıvan Uşaq Bərpa Mərkəzinə 17, ölkəmizin digər sanatoriya və müalicə pansionatlarına isə 51 nəfərə göndəriş verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin 11 yanvar 2016-cı il tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlam imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramı mühüm əhəmiyyət daşıyır. Dövlət proqramının icrasına uyğun olaraq müvafiq kateqoriyadan olan uşaqlar məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində və Naxçıvan Uşaq Bərpa Mərkəzində reabilitasiya bölmələrinə cəlb olunur. Naxçıvan Regional İnformasiya Mərkəzinin bütün bölmələri sağlamlıq imkanları məhdud uşaqların tədrisi və reabilitasiyası məqsədi ilə müxtəlif sosial xidmətləri uğurla davam etdirir. 2020-ci ilin ötən dövrü ərzində Mərkəzə Muxtar Respublikanın şəhər və rayonlarından sağlamlıq imkanları məhdud 127 nəfər 18 yaşına dək uşaq və müxtəlif kateqoriyadan olan fiziki imkanları məhdud şəxs cəlb olunub. Mərkəzimizdə görmə və eşitmə qabiliyyəti məhdud şəxslər üçün elektron və audio kitabxana xidməti fəaliyyət göstərir ki, audio kitabxana xidməti əsasən görmə qabiliyyəti məhdud şəxslər üçün nəzərdə tutulubdur. Qeyd edim ki, audio kitabxana xidmətində istifadə etmək üçün ilkin olaraq mərkəzdə qeydiyyatdan keçmək şərti ilə günün istənilən vaxtında istifadə etmək olar. Muxtar Respublikada yaşayan əlillərə kompleks tibbi sosial reabilitasiya xidməti göstərmək yolu ilə də Naxçıvan Əlillərin Bərpa Mərkəzi bir sıra işlər həyata keçirib. Xəstələr nəinki burada tibbi personalların köməkçiliyi ilə təkcə elektrik, isti kimi prosedurlara cəlb olunur. Hətta ehtiyacı olanlar nisbətən artıq müddətdə demək müalicəvi bədən tərbiyəsi və müalicəvi idmandan da faydalana bilirlər. Dövlətimiz tərəfindən sağlamlıq imkanları məhdud uşaqların tibbi reabilitasiyası da daim diqqətdə saxlanılır. Naxçıvan Uşaq Bərpa Mərkəzində cari il ərzində 88 sağlamlıq imkanı məhdud uşağın müalicəsi təşkil edilib ki, onlardan da 18 nəfəri stasionar müalicə kursu qəbul edən uşaqlar olub. Günün müəyyən bir hissəsində biz hər bir uşaqla fərdi şəkildə məşğul oluruq. Yəni onların sağlamlıq durumu həkim tərəfindən fərdi olaraq müəyyənləşdirilir. Stasionar müalicə kursu qəbul edən vətəndaşlar müalicə müddəti ərzində xəstəxanada olur və burada müalicə proseduraları tamamilə başa çatdıqdan sonra xəstə evə yazılır. Naxçıvan Protez Ortopedik Bərpa Mərkəzi tərəfindən cari ilin ötən dövrü ərzində 81 sağlamlıq imkanları məhdud şəxsə protez ortopedik xidməti göstərilib. Onlardan 23 nəfəri 18 yaşına dək sağlamlıq imkanları məhdud uşaqlar olub. Eyni zamanda sağlamlıq imkanları məhdud 80 nəfərə 96 ədəd texniki reabilitasiya vasitələri verilib. Protez Ortopedik Bərpa Mərkəzində düzəldirən protezlər dünya standartlarına tam uyğun protezlərdir. Eləcə də ortezlər və ortopedik məmulatların hamısı dünya və Avropa standartlarına uyğun olan materiallardır. Xam mallardan düzəlir ki, bu da əllərin yeriməsində, onların ictimai sosial həyata qoşulmasında yüksək rol oynayır. Xanım Rüstəmzadə, xəbərlər.